bir qeyrət yoxdurmu ki, bu qədər ölənlərin ruhu bizi torpağın altına tez aparmır ki, bunları görməyək. Biz tələb eləməliyik, hamımız, balaca-balaca uşaqlar da tələb eləməliyik. O yuxarıda oturanlar, Aqil Abbas buradadır. Çatdır o yuxarıda oturanlara, Fuad Şəhriyaroğlu deyir ki, mənim torpağımı alırsınız, alın, almırsınız da basın bayra. Həli! Həli! Mən kimisə qızı şıvarı çıxdıyamıram, bana çalmayın. Oturduğunuz, durduğunuz yerdə məddahlıq eləməyin, yaltaqlanmayın, siz artıq yoxsunuz. Siz dayanmışsınız, yoxsunuz. Bura gələn oğlanlar, kişiləri mən tanıyırdım. Hamısı paraliz olubdur, getdi yarısı bu dünyadan. Bax, mən ona görə dedim ki, yoldaşlar onun ayağına baxın, sağlar. Ayaqlar titriyir. Biz yoxuq. Bilirsiniz, həbs eləyirsən, gəl həbs elə. Tutursan, tut. Kranı qaldır oradan, as. Amma mənim Qarabağımı al. Canın çıxsın, nə cümətdir, mənim hesabıma sən orada otumsan. Onun hesabını otumsan, bunun hesabını otumsan. Canı çıxsın, zülmü verdiniz bizə, evinizi satın, xaricdəki villalarınızı satın. Mənim dedəmin torpağını alın. Xudafərindən Şəhriyar Qulyev, İsmail İmanzadə, başqaları, Fərman Kərimzadə, Sabir Rüstəm Xanlı, Rüstəm Bəhrudi, mənlə çadırlarda qalıb, canımızı qoyduq hamımız. Ölə bilmirik. Sağ olun, vaxtınız çox oldu.